Hər vaxtınız xeyir. Mən Quliyev Cavir Qurbanoğlu, Vergi Nazirliyinin qanunsuz olaraq işdən kənarlaşdırılmış keçmiş əməkdaşıyam. Azərbaycan Respublikasının prezidentinə, birinci vitse-prezidentinə, Mehriban xanım Əliyeva, İlham Əliyev cənablarına müraciətlər olmuşdu bizim ailə Quliyevlər ailəsi tərəfindən ki, bizim vətəndaşlıqdan imtina haqqında ərizəmizə baxsın və köməklik göstərilsin. Bizim ailənin başına deməli axırıncı 20 il ərzində çoxlu müsibətlər gəlmiş, bizim başımız çoxlu fəlakətlər görmüş. Deməli, 1999-cu ildə Azərsel şirkəti bizim evimizi dağıtmış. Onun nəticəsi olaraq biz evsiz, eşsiz qalmışıq. Bu haqda küllü miqdarda ziyana düşmüşük, məhkəmələr olub. Məhkəmələrin heç biri bizim işimizə baxmayıb. Bugünkü günə kimi də məhkəmələr davam edir. Deməli, biz nəticə olaraq hazırlaşırıq Başşəhər İcra Hakimiyyətində Azərsel şirkətini yenidən məhkəməyə vermək. Eyni zamanda bu şirkətlər, Azərsel şirkətinin deməli yaradıldığı ölkələr Furniture Holdings, Teleoceanora şirkəti və Türksel şirkətləri yerləşdiyi dövlətləri biz məhkəməyə vermişik. Avqustların 1-də səhər saat 9-da İsveç Krallığı Niderland Kralı Türkiyə Respublikasının səfirliyinin məhkəməyə vermişik, məhkəməsidir. Yəni, bundan başqa 2012-ci ildə qardaşım Bərdə rayonunda ferma təsərrüfatı yaratmışdır. 7 il onu olmasın müsibətlərlə yaratmışıq işə salmaq momenti. Dəfələrlə Şirzad Abdullayev, o vaxt sahibkarlar Milli Kömək Fondunun prezidenti idi. Dəfələrlə müraciət elədik. 4 dəfə banklar, Xalq Bank, Aksi, Muğam Bank, Agrokredit Banklar dəvət olunmuş. Hər dəfə biz deməli, Bakıdan ora geyib gəlmə, 1200 manatdan artıq xərcimiz çıxmışdı bankların ora geyib gəlmə. 150 minlik ev giro müqavilində bizə 15 minlə artıq vəsait verilmir ki, təsərrüfatı dircəldək. Və o təsərrüfat da məhv olub getdi. 2014-15-ci ildə Respublika Bank saxta imza ilə qardaşım Zamin olduğu haqda rəy verilərək bizim evimizə həbs qoyulmuşdur Şuşa rayon məhkəməsinin qərarı ilə. Bugünkü günə kimi 5 ildir bu məhkəmələrdə deməli bir belə müsibətlərin qarşılığında biz yenə də Respublika Bankın bizə vurulan ziyanı haqqında bir nəticə hasil edə bilmirik. Bir yaxında Sabahi rayon məhkəməsinə verilmişdir Rəyana Qafarova. Cavan hakim seçilib, amma nəticə olaraq yenə də Respublika Bankın tərəfini saxladı və bu məhkəmədə uduzduq, yenə apellyasiya vermişik. Yəni Respublika Bank 5 ildir bizim yaşadığımız bax bu evə həbs qoymuşdur. Qeyr qanun, saxta imza ola. Bir belə hakimlər, bir belə məhkəmələr görmüşük. İndi mənim öz işimdə, Vergilər Nazirliyinin işi də 2 saniyə inzibati iqtisad məhkəməsindədir. Bu məhkəmələrin içində bir dənə Ceyhun Qədimov adlı hakim, hiç tanımıram mən, görməmişəm. Qardaşım bir sözünə inanaraq, o deməli iddianı rədd eləmişdir ki, qardaşım orada zamin deyildir. Respublika Bank dünyanı dağıdırdı. Çünki hakim belə qərar qəbul edə bilər. Deməli, istəsələr hakimlər, istəsələr işləyə bilərlər, xalqa, millətə xidmət edə bilərlər. Ceyhun Qədimov kimi. Hakimlər hansı ki, vicdanın səsinə qulağı saraq bu qərarları qəbul eləmişdir. Deməli, bu yaxında prezidentin məlum fərmanından sonra məhkəmələrdə islahatların aparılması haqqında. Mən apellyasiya məhkəməsində olurum, Abidin Hüseynovun məhkəməsi gedirdi. 3-4 dənə məhkəmə işi vardı. O məhkəmə işində hamısı, deməli, məni kimi, mənim də bir iddiam vardı. İndi razı olmasaq da nəsə də qismənlər razı saldılar. Və o məhkəmələrin hamısı, kim gəlmişdi narazı, insanların hamısı xeyirlə qərar qəbul oldu. Mənim Vergi Nazirliyinə qarşı 5-6 məhkəməm var ki, hansı ki biri getmişdi İnzibati Məhkəmənin apellyasiyasına, Kərmanı Abiyeva. Kərmanı Abiyeva məhkəməsində 6 dənə məhkəmə iş oldu. Orada heç bir adamın qətnaməsini razı salmadılar, hamısına iddianı rədd elədilər. Yəni, göründüyü kimi, istəsə məhkəmələr, istəsələr xalqın səsini eşidib bu işləri görə bilərlər. Yəni, mənim müraciətim o haftada cənab prezident İlham Əliyev, birinci vitse-prezident Mehriban xanım, xahiş edirəm bizim ərizə vermişik ailəmizin vətəndaşlıqdan imtinası haqqında. Vergi Nazirliyində olan qanunsuzluqlar, indi bunun haqqında ərizə çıxış edəcəm. Xahiş edirəm bizim ərizəmizə baxın. Bizdə yəni burada yaşamaq qeyri-mümkündür. Bu
bir belə kağızlarla neçə illərdə Azərsel, Şirzad Abdullayev, Respublika Bank, Vergilər Nazirliyi bir dənə işə nəticəyə hansı gəlmək olmur. Amma mənə deyir ki, bu işdən kənar çəkilsən, heç bir nəticəyə nail gəlməzsən. Amma mən yenə də ürəyimin dərinliyində olan bir səs mənə deyir ki, haradasa bir təmiz Azərbaycanlı, Azərbaycan qana axan bir insan yəqin ki, bizim bir sənədimizə baxacaq, bir işin müsbət həll olmasında köməklik göstərəcəkdir. Diqqətinizə görə minnətdarım sizə mənim.